Güvən 11-ci sinif sınaq imtahanına salınmış sualların izahı ilə davam edirəm. Kanala abunə olub, videoları bəyənin ki, hər gün paylaşılan videolar sizin qarşınıza çıxsın. Açıq bucağın təpə nöqtəsindən müxtəlif yarım müstəvilərdə olmaqla çəkilən iki şüa 130 dərəcəli bucaq əmələ gətirir. Şüalardan biri açıq bucağın təm böləni olarsa, digər açıq bucağın tərəfi ilə əmələ gətirdiyi kör bucağı tapaq. Əvvəlcə şagird burada açıq bucağın neçə dərəcə olduğunu bilməlidir. Açıq bucaq 180 dərəcədir və təm böləni də çəksək, o zaman açıq bucaq 90-90, 2 dənə 90 dərəcəli bucağa ayrılacaq. Buradan belə bir, baxın, şüa çəkək. Deməli, bura yazaq A, B, bu da olsun C. Bu 90 dərəcədir və ümumi 130 dərəcədirsə, onda bunun payına 40 dərəcə düşəcək. Düzdür? Yaxşı. Bizə deyir ki, digər şüanın açıq bucağın tərəfi ilə əmələ gətirdiyi kör bucağı tap. Yəni, baxın, bu şüanın açıq bucağın tərəfi ilə əmələ gətirdiyi kör bucağı. Bunu tapmalıyıq. Bunu da tapanda ümumi 180 dərəcədir. 180-dən çıxarıq 40-ı, düzgün cavab olacaq 140 dərəcə.